Halkların nümayendeleri, Türkler, Lezciler, Avarlar, Talışlar, Ruslar, Yahudiler, Udinler, Taklar ve diğer halkların nümayendeleri mehriban bir alemin yüzü kimi yaşayın. Ben Avar halkın nümayendesiyim. Ben Azerbaycan vatandaşıyım. Bizim bir adımız biz Azerbaycanlı. Ve Azerbaycanlı olmağımızla her birimiz hemşe fəxr etmiş. Bugün de fəxr etmiş. Bu birlik, bu dostluk, bu kardeşlik, bu qələbəyə gedən yolda daha da möhkəmləndi, daha da bərkidir. Cənab prezident, ben Xocavənd, Füzuli uğrunda gedən döyüşlərdə Qarabağımızın tacı olan Şuşa şəhərinə dək döyüş yolu keçmiş. Göstərir Bakı. Gösterir Bakı. Eğer Ermeni askeri ölmek istemiyorsa, ne olur? Geçer. Müşketi özel. İnşallah, inşallah, sağlık olsun. Bu dağılmış, tutulmuş evlerimizin hamısı bərk olunacaq. İnşallah Allah'ın köməkliyinə. Qayıdacaq öz evlərinə, eşiklərinə. Biz bunları burada itti qovan kimi qovan. Bəli, bəli. Yaşasın Azərbaycan ordusu, yaşasın Ali Başkomandanımız. Eşk olsun. Sağ olun. Sağ olun. Dedi, davana gedi. Gedi, Peyğəmbər ordusu gedi. Mopsev ordusu gedi. Zayestani Andra Petrosyan, Kaftara Meri Zori Balayan, Aftafa Meri Unitadyan, Zadnı Balşoy Meri Kim Kardashyan, Armiya Meri Oğraşyan, Korkhaga Meri Talaverdiyan, Prezervativi Hiyar Kantunyan, Segodnaya Devyat May, Великий отец Твенни война. Гитлер моя дедушка. Дедушка. Уважаемые солдаты. Болит моя душа. Уже нету шуша. Арцах уже с Арцах. Я без Карабах. Уже пошел я. Дорогие друзья. Друзья дорогие. Thank you.
ataş bax. Deməli bax bu erməni hərfləridir. Sonra gəlirsən bir dənə bax belə. Gəlirsən, yavaş-yavaş gəlirsən. Bir dənə burada eləyirsən. Kəlbəcərdən bir dənə Novxanı kəndi yazılıb bax. Novxanı. İmini bax bu hissədə Kəlbəcərdə. Çox gülməli bir hadisə baş verib. Deməli ermənilərin əsillikdən qayıdanlarının birinin valideyni erməni mətbuatına açıqlama verib. O deyib ki, günlərdir oğlum gecələr durur sayıqlayır. Deyir ki, burdan Gəncəyə salam olsun. Burdan ağəllərə salam olsun. Axı bu Gəncə uşaqları görəsən onlara nə edib ki, onlar da gecələr durub Gəncəlilərə salam göndərirlər. Amma nə ediblərsə hələ az edib. Fırsatımız geldi. Artık ilerleyə bilərik. Abi sən nə deyirsən ay amir? Saqqalı da gəlir. Tez boş aldım. Ara toyun. Ermənin anasını ağladacaq. Ağladacaq dedim deyim. Ağladacaq bəli. 30 yaşlıq var. Bəli. İsmiyyət Nazlı bu. Məhməd Olamış. Qadaq bəyindən. Səhv olun. Hər bir kamerada Roma düşməlidir də. Ərəbə qı deyil. Tez Nazlı. Bax yerə. Hamıza özümüzü. Gəlin fırsatı yaparıq. Gəlin oğlum. Ya cinar etsen. Diyorum burada. Adama bir Sen ne zaman lan ben? Zekre nurani laşeha. Ye var dige. Züye lakha. Nuru kadro kuzar uta. Zekre. Allahu ekber in hamd jalal. Ekber dar rah ali. Bax qardaşlar, baxın gəlib Şuşada ermənilərin arasını xalis balından yeyir. Baxın. Fərid, dadlıdır, yetin. Bu keçilərlə bal düzəldirmiş. Al, seç oğlum. Sınavın qoy, seç. Vay, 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 vay. Nə var, ramqasından kəsir. Nə var? Dur, bədənə gəlsin. Brancetin də yedi. Qoy eləsin. Vay, nə dəqdə ya bu. Boğazım yandı deyə. Sən ölkə. Qəndirəm. Yavaş gözdə. Bizdən axıra qədər döyüşüb geri dönməyən bütün uşaqların xatirəsini, bütün şəhidlərimizin xatirəsini. 120 ilə müharibəyə başladım. Düşünürdü ki, təlimdir başqadır. Mən əskərin gözündə yaş tapıb anladım. Əskərli müharibə başqadır. Gülürdüm yaşayanda anladım. Mən yaraları qaşıyanda anladım. Dərk eləmirdim ard olduğumu. Sonra şəhid daşıyanda anladım. Bir adam zəifdi, bir adam güclü. Bu havaya da bir aya düşdü. Gəldiyimiz gün səhv yola girdi. Maşında uşaqlar minaya düşdü. Soyuqda, şaxtada necə diyanırdı. Zülmət qaranlıqda gecə diyanırdı. 10 nəfərə bitkə əti bölürdü. Amma duydum deyirdi, biz ona inanırdı. Yolların papağıdır, papağınız boş qalıbdır. Yolların ortasında. Qardaş, at görüm pasmanə. Ay dıvım, ay vazgeyin. Ama papağım boş kalıftı.